Salam dəyərli VIP olmaşlığı izləyicilərimiz. Bugün sizlərə belə bir şəxsi tikili 5 otaqdan ibarət evlə sizi tanış edirəm. Dəyərli izləyicilər, hal-hazırda evin həyətyan sahəsində gördüyünüz kimi belə böyük geniş həyəti mövcuddur. Burada torpaqlıq hissəsidir. Ev özü də yerdən kürsülüdür. Yerləşmə yeri də Palm marketin yaxınlığında, yola da çox yaxındır. Məktəb də yaxınlığındadır. 128 məktəb tərəfdədir. Palm marketə yaxındır bu hissədən. Bura evin ön hissəsidir dəyərli izləyicilər. Belə bir geniş plaşatkadan ibarətdir. Buradan sağda həm balaca belə bir kiçik darvazası mövcuddur və burada qarajı da gördüyünüz kimi belə böyük. Ev özü də 5 otaqdan ibarətdir. Kommunallar daimidir. Böyük darvazası var. Təbii ki, maşın da həyətinə girir. Və sağda belə bir böyük qonaq otağı mövcuddur. Bu otaqda yaşayış yoxdur. Biraz təmirə ehtiyacı var. İsti sistemi də kombi sistemi mövcuddur. Radiatorlar falan hamısı çəkilib. Keçək indi evin içərisinə. Bax, bura evin deməli mətbəx olan hissəsidir. Belə bir geniş mətbəxi var. Burada deməli hamam otağı, sanitar qovşaq, belə bir otaq var, kiçik yataq otağıdır. Burada isə digər belə bir böyük qonaq otağıdır. Sənəd çıxarışdır, gördüyünüz kimi bu hissədədir. Və burada da iki yataq otağı mövcuddur. Bu birinci, bu isə ikinci, digər bir yataq otağı. Ev ümumilikdə 5 otaqdan ibarət dəyərli izləyicilər. Sənəd dediyim kimi çıxarışdır. Yerləşmə yeri də Palm marketinin yaxınlığında. Qiymət. Bu evin qiyməti, hörmətli izləyicilər, 80 min manat deyilir. Real alıcıya sahibi tərəfindən endirim var. Sənəd də ki, dediyim kimi kupça çıxarışdır. Əlaqə nömrəmiz aşağıda və bio hissəsində mövcuddur. Bu və digər evlərlə tanış olmaq istəsəniz, səhifəmizi keçirib baxa bilərsiniz. Əgər siz öz şəxsi mülkünüzü satırsınızsa, bizlə əlaqə saxlayın, gələk çəkiliş edək, tam təmənnasız şəkildə səhifəmizdə paylaşaq. Bizi izləməyi unutmayın. Sağ olun.